Rusiya Dövlət Dumasının deputatı Oleq Nilov 8 martda qızlara gül hədiyə edən həvətənlərini Ukrayna Silahlı Qüvvələrini maliyyələşdirməkdə ittiham edib. O, güllərə 6 milyard dollar xərcləyən Rusiyalı kişiləri bu vəsaiti Niderlanda, dolayı yolla isə Ukraynaya göndərməkdə günahlandırıb. Вот эти цветочки, которые наши мужчины Bizim kişilər növbəyə durub bu gülləri sizi sevindirmək üçün istənilən pul alıblar. Bu milyardlarla dollarlıq axınlardan gələn pulların əksər hallarda hara getdiyini bilirsinizmi? Neytral və dost ölkələrə getsəydi, yaxşı olardı, amma yox, Hollandiyaya getdi. Hollandiya bu pulu hara göndərir? Ukrayna silahlı qüvvələrinin mərmilərinə? Niyə özümüz zambaq və qızıl gül yetişdirə bilmirik?